Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Məsələ ilə bağlı danışan hərbi ekspert Ədalət Verdiyev NES24 AZ-a bildirib ki, Ermənistan aprelin 5-də Vaşinqtonda ABŞ və Avropa ilə hərbi əməkdaşlıq haqqında bir sənəd imzalayıb. Bu sənədin imzalanmasından sonra Ermənistanın Azərbaycana qarşı davranışları kifayət qədər dəyişdi. Ermənistan ABŞ, Fransa və Hindistandan silahlar əldə edir, İrandan da silahların əldə olunmasına dair xəbərlər mövcuddur. Ermənistan Azərbaycanla imzalanan üç tərəfli birgə bəyanatın şərtlərini yerinə yetirmir. Əvəzində isə Azərbaycanla sərhəddə müxtəlif hərbi təyinatlı infrastrukturlar yaradır. Bu infrastrukturlar əksəriyyəti hücum silahları ilə təchiz edilir. Ekspert qeyd edib ki, Ermənistanın hərbi siyasi rəhbərliyinin bu qədər aqressiv davranması və revanşist meyllərə istiqamətlənməsinin əsas səbəbi Fransa və ABŞ tərəfindən Nikol Paşinyana göstərilən hərbi, siyasi və iqtisadi dəstəkdən qaynaqlanır.